Bizim bir 12-13 nəfərlik bir məhlə var, ora qaz çəkilməyib. O vaxt çəkiləndə o istəni çəkmədilər. O da ona görə çəkilmədi ki, cəmaat hasarlayıb yerin, evin binəsini atıb şəxsən mən özümdə. Qaz olmadığına görə şıx çəkilib, şıx çəkilib, amma qaz yoxdur. Mən baş direktordan da xahiş elədim ki, 200 metr, 250 metr torba lazımdır ora. Xahiş edirəm, kömək edin, bir 12-13 adamdır. Bu sözləri Siyəzən sakini Teyfur Məmmədov çıxış zamanı səsləndirib. İlham Aslanovun da müraciəti bu yöndə, yəni yeni yaşayış massivinin qazlaşdırılması ilə bağlı olub. Açıq mikrofon aksiyasına sakinlərlə yanaşı, sahibkarlar da üst tutublar. Zavod yəni 2 ildir fəaliyyət göstərmirdi. 2 ildən əvvəldən qalmış böyük məbləğdə borcu vardı zavodun. Biz o borcun öhdəlik götürdük, martın sonuna qədər o 2 ildən qalan bütün borcları ödədik. Amma zavodun özü köhnə olduğuna görə, çoxlu texniki problemləri olduğuna görə biraz bizdə gecikmələr olur, çətinliklər olur. Ona görə də ümid edirəm ki, bundan sonra da müəyyən çətinliklərdə əvvəlki kimi Azərqazın dəstəyini görəcək. Nətər ki, əvvəl o böyük məbləğdə borca bizə möhlət verildi. O texniki problemləri həll eləyənə qədər, zavod tam ayağa qaldırana qədər biraz bizdə gecikmələr olacaq. Ona görə sizin dəstəyinizə ehtiyacımız var. Mənim müəssisəmin içindən bunların xətti çəkir, turbaları. Gəlib onu çıxasınlar oradan, yəni yerin dəyişində təzə istismar olmuş turbalarla da qaz çəkilib, hələ o qalıb orada. Bir də zəhmət olmasa orada məndə sayğacı var, sayğacın bir metrə yeri dəyişiləcək. Görüş zamanı həm sakinlərin, həm də sahibkarların müraciətləri Sokar Azərqaz Təsərrüfat Birliyinin Xaçmaz Regional Qaz İstismarı İdarəsinin rəhbərliyi tərəfindən dinlənilib, vətəndaşlara lazımi izahatlar verilib. Arzu edirik ki, sizin burada qaldırdığınız müraciətlər sizli, bizli, yəni biz tərəfdən icrası təmin olunacaq. İdarəmizin işlərinin mobil nömrləri hər birimizin üzünə açıldı və bizim Xaçmaz Regional İdarəsi olaraq da, rəisi olaraq da mən sizə müraciətim odur ki, qapıda hər vaxtı, yəni qəbul günü olub-olmadığından bütün saatlar, yəni xidmət göstərməyə hazırıq.